Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcək. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Koç, bugün daxili dünyanız olduqca qarışıqdır. Lakin siz bu barədə heç kimə danışmaq istəmirsiniz. Bütün bunları necə idarə edəcəyiniz və necə qərar qəbul edəcəyini barədə narahatlıqlarınız var. Hər şeyi öz içinizdə yaşadığınız zaman bu sizin üçün həddən artıq çətin ola bilər. Problemlərinizi heç kimə söyləmək məcburiyyətində deyilsiniz. Amma bu, özünüzü tamamilə təcrid etməyiniz demək deyil. Özünüzü sevincdən məhrum etməyin. Sakit olun. Bu zaman daha faydalı ideyalar düşünə bilərsiniz. Buğa. Çox düşünürsünüz. Hətta o qədər düşünürsünüz ki, bu sizin hərəkətlərinizi məhdudlaşdırır. Gələcəklə bağlı narahatlıqlar və potensialınızı tam həyata keçirməmək ehtimalı sizin üzərinizdə elə bir gücə malikdir ki, sağlam qərarlar qəbul etmək qabiliyyətinizə təsir edir. Sabahın sizə nə gətirəcəyini düşünməkdənsə, işinizə yarayacaq investisiyalar edin və ona söykənərək biraz dincəlməyə çalışın. Siz maliyyə baxımından gözlədiyinizdən artıq vəsait əldə edə bilərsiniz. Hazırda isə sizə bu lazımdır. Digər məsələlərə gözləmə müddətindəsiniz və çalışın ki, bu barədə çox düşünməyəsiniz. Əkizlər, bugün sizə heç nə mənfi təsir göstərməyəcək. Nə insanlar, nə də faydasız tənqidlər ağlınıza zərər verəcək qədər güclü deyil. Bu perspektivlə əvvəllər çətin olacağını düşündüyünüz bir işi öhdəsinə götürmək üçün cəsarət tapmaq mümkündür. İndi xəyallarınızı həyata keçirməyin zamanıdır. Çünki heç bir maniyə sizin yolunuzdan saxlaya bilməz. Uğur sizinlədir. Siz problemləri böyük mübarizə ilə deyil, çətinlik çəkmədən həll edirsiniz. Ətrafınızda, xüsusən də yaxın dostlarınızın həyatında baş verən bəzi hadisələr sizi də sevindirəcək. Böyük bir yamacdan sonra düz getdiyiniz gündür. Xərçəng. Bugün sizin üçün ən vacib şey özünüzü təhlükəsiz hiss etməkdir. Unutqan və yaxşı niyyətli insansınız. Buna görə də uzun müddətdir görmədiyiniz insanları və xatirələri əslində olduğundan daha yaxşı xatırlaya bilərsiniz. Bu illüziyanın sizi pis davranışlara sürükləməsinə imkan verməyin. İçinizdə gələcək qorxusu və qeyri-müəyyənlik var, əlbəttə nə ilə qarşılaşacağınızı bilmirsiniz. Amma bu, yaşadıqlarınızdan və ağlınıza gələnlərdən daha yaxşı bir imkan olacaq. Şir, çətin hadisələr yaşadığınız və ürəyinizin qırıldığı bir həqiqətdir. Ancaq bəsdir bu bəhanənin arxasında gizləndiniz. Başqalarını sevindirmək üçün deyil, layiq olduğunuz həyata nail olmaq üçün edə biləcəyiniz şeylərə diqqət yetirməlisiniz. Ətrafınızdakı bəzi insanların sizi incidən və mani olan davranışlarını görməzlikdən gəlirsiniz. Onların öz başına dəyişməsini gözləyirsiniz, lakin bu mümkün deyil. Siz pis bir dairədəsiniz. Dönüb dolanıb eyni yerə gəlirsiniz. Hər dəfə eyni yerə gəlib, yenidən başlamağı dayandırmaq üçün düşüncələrinizə, davranışlarınız diqqət edin. Siz əslində nə istəyirsiniz? Qız, bugün həyatınızdakı səpələnmiş və nizamsız sahələri toplamağa nail olacaqsınız. Yüngül bir stres səviyyəsi hərəkət etməyinizi asanlaşdırır. Özünüzdən başqa heç kimə etibar etmək fikrində deyilsinizsə, özünüzü hər cəhətdən formalaşdırmalısınız. Alacağınız tədbirləri və edəcəyiniz sərmayələri təxirə saldıqca həm gələcəklə bağlı narahatlıqlarınızı, həm də uğursuzluq duyğunuzu artırırsınız. Xoşbəxtlikdən siz kifayət qədər açıq və dəyişməyə meyilli olduğunuz bir dövrə qədəm qoyursunuz. Sizdə lazımi enerji və motivasiya var. Həyatınızda sizin üçün ən vacib və əsas olan şeyləri dəyişdirməyə diqqət yetirin. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.